İzləyicilərim, əziz müştərilərim, sizə 3 otaqlı, əla təmirli, hazırda yaşayışlı ev təklif edirəm. Yerdən də 5 daş kürsüdə olan evdir. Rahatlıqla həyətinə maşın daxil olur. Təxminən 50% əşyalarla birgə satılır. Evimiz hazırda yaşayışlıdır. Digər evlərdən fərqli olaraq tavan hündürlüyü 3 metrdir. Bilirsiniz ki, tavan nə qədər hündür olarsa, evin də havası bir o qədər təmiz olacaq. Evimiz yerləşir Xırdalan şəhəri, Av Park istiqamətində, təxminən 7 nömrəli məktəbin arx tərəfindədir. Üstün cəhətləri odur ki, aynaların dördün də qarşısı açıq, gün tutan, yel çəkən evdir. Qiymət nəzərdə tutulub 59 min manat. Bu və ya digər evlərlə bağlı əlavə məlumat üçün əlaqə saxlayın. Məndən bu qədər. Sağ olun.